vaxtınız xeyir. Mən Sahibə Nəzərova sizə aprel ayının 20-sinə olan hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı, yağmursuz keçəcəyi gözlənilir. Axşam bəzi yerlərdə duman olacağı ehtimalı var. Cənub küləyi günün birinci yarısında ara bir güclənəcək. Havanın temperaturu gecə 9-12, gündüz 13-18 dərəcə isti olacaq. İndi isə bölgələrimizdə müşahidə olunacaq hava haqqında məlumatla tanış olun. Naxçıvan Muxtar Respublikasında əsasən yağmursuz hava olacaq, lakin günün ikinci yarısında bəzi yerlərdə ara bir yağıntılı olacağı ehtimalı var. Ayrı-ayrı yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 6-11, gündüz 20-25 dərəcə isti olacaq. Qarabağ bölgəsində də hava əsasən yağmursuz olacaq, amma gündüz bəzi yerlərdə az yağıntılı olacağı ehtimalı var. Ayrı-ayrı yerlərdə duman müşahidə olunacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1-6, gündüz 7-12 dərəcə isti olacaq. Qərb bölgəsinə gəlincə, burada da əsasən yağmursuz hava üstünlük təşkil edəcək, amma gecə bəzi yerlərdə az çəskinli olacağı ehtimalı var. Bəzi yerlərdə duman müşahidə olunacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 6-10, gündüz 15-20 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında da eyni. Hava yağmursuz olsa da bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 7-12, gündüz 17-22 dərəcə isti olacaq. Cənub bölgəmizdə əsasən yağmursuz hava gözlənilir, lakin gündüz dağlıq ərazilərdə az yağış yağacağı ehtimalı var. Bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 6-10, gündüz 16-21 dərəcə isti olacaq. Şimal bölgəsində yağmursuz hava gözlənilsə də, gündüz bəzi dağlıq ərazilərdə ara bir yağıntılı olacağı ehtimalı var. Ayrı-ayrı yerlərdə duman olacaq, şərq küləyi bəzi şərq rayonlarında ara bir güclənəcək. Havanın temperaturu gecə 5-10, gündüz 13-18 dərəcə isti olacaq. Belə, siz hava haqqında məlumatla tanış oldunuz. Sağ olun, salamat qalın.